Sumqayıt bir sayılı şəhər xəstəxanasının reanimasiya şöbəsindəyik. İki aydan çoxdur ki, həkimlərimizlə birlikdə Rusiyadan gələn xarici tip heyəti görünməz düşmənə qalib gəlmək üçün mübarizə aparır. Onlar reanimasiya şöbəsində mövcud beynəlxalq protokollar əsasında xəstələrin müalicəsini həyata keçirirlər. Azərbaycanlı həmkarları ilə işləməkdən məmnun olan briqada rəhbəri İlqar Əliyev deyir ki, müalicə prosesində müxtəlif məsləhətləşmələr aparılır. Bu da müalicə üsulunun yüksəlməsinə bilavasitə təsir edir. Biz burada olduğumuz müddətdə reanimasiya şöbəsinin işini yaxşılaşdırdıq, intensiv terapiya şöbəsinin işlərini təşkil etdik. Ağır vəziyyətdə olan xəstələrin sayında əhəmiyyətli dərəcədə azalma var. Son sutka ərzində burada ölüm halı qeydə alınmayıb. Reanimasiyada 8 nəfər, intensiv terapiya şöbəsində isə 10 nəfər müalicə alır. Biz Sumqayıt xəstəxanasının həkimləri ilə birgə təşkil olunan qrafik üzrə növbəli şəkildə çalışırıq. Hər iki növbədə çalışan həkimlər 4 saat qırmızı, 4 saat isə yaşıl zonada işləməklə işlərini davam etdirirlər. Gündüz növbəsində 12 saat çalışan həkimlər 8 saat qırmızı, 4 saat isə yaşıl zonada, sutkalıq rejimdə işləyən həkimlər isə 12 saat qırmızı, 10 saat yaşıl zonada, 2 saat isə stasionar şöbədə işləyirlər. Hər 15 gündən bir isə həkim briqadaları dəyişir. Bildirmək istəyirəm ki, COVID üzrə ixtisaslaşmış həkimlərin azlığı dünyanın bütün xəstəxanalarında problemə çevrilib. Reanimasiya şöbəsində bir nəfər işləmir, bütöv bir komanda işləyir. Kollektiv nə qədər yaxşı olsa, çətinlik lərin öhdəsindən gəlmək bir o qədər asanlaşır. Koronavirusun müalicəsində xarici həkimlərin təcrübəsinin öyrənilməsini azərbaycanlı mütəxəssislər də vacib sayır. Müayinə və müalicələri ilə birbaşa yəni həm bizim öz həkimlərimiz və həm də Rusiya Federasiyasından gələn həkimlərlə birlikdə bunlar aparılır. Yəni bir-birimizlə bu müzakirələr, xəstələr haqqında müzakirələri və təyinatı barəsində, müalicələri barəsində bölüşməklərimiz bizim üçün də çox müsbət nəticə verir. Xatırladaq ki, Rusiyadan iyulun 13-də Azərbaycana 21 nəfərli həkim briqadası gəlib. Onlardan 15 nəfər Sumqayıt bir sayılı şəhər xəstəxanasına ezam olunublar. Buna qədər isə Çin, Kuba, Türkiyə, İtaliya və digər ölkələrdən gəlmiş həkimlərlə təcrübə mübadiləsi aparılıb.